Noyabrın 10-da imzalanmış üç tərəfli sülh bəyanatının bəndlərində yer alan məsələlərdən biri də məcburi köçkün və qaçqınların Dağlıq Qarabağın ərazisinə və ətraf rayonlara köçürülməsi ilə bağlıdır. Bu proses BMT-nin qaçqınlar üzrə Ali Komissarlığının ofisinin nəzarəti altında həyata keçiriləcək. Artıq bir sıra əraziləri üzrə sakinlərin siyahıya alınmasına başlanılıb. Torpaqlarımızın işğaldan azad olunması uğrunda gedən döyüşlərdə yaralanan qazimiz Ruslan Şıxıyev deyir ki, şəhidlərin və qazilərin hər qarışını qanı canı bahasına aldığı Qarabağa qayıtmaq könüllülük prinsipi əsasında aparılsa da əslində bu soydaşlarımız üçün mütləq olmalıdır. Gedib orada yaşamaları özlərinə borc bilsinlər. Lazım gəlsə biz yenə də onlara görə bu yaralı canımızla döyüşücüyük. Təki onlar öz yerlərində xoşbəxt firavan yaşasınlar. Şəxsin mənim üçün fəxirdir ki, hansı ki mən canımı qoyduğum, şəhidlər, yəni həyatlarını qoyduğu torpaqlarda bugünlər abadlaşma, yəni inşaat işləri gedir. Təbii ki, ora bizim torpaqlarımızdır. Orada nə qədər inkişaf getsə, bizim özümüz üçün sevincdir, fərəhdir. Xüsusi təyinatlı qüvvələrin tərkibində hərbi xidmət keçən, vətən müharibəsində könüllü olaraq döyüşlərə atılan 35 yaşlı Ruslan Şıxıyev deyir ki, 44 günlük müharibə heç də onlara asan başa gəlmədi. 30 ilin qısasını 44 günə sığdıran bütün qalib döyüşçülərimiz bunu məhz Qarabağ üçün etdilər. Vətəndaşlarımızın öz ata-baba torpaqlarına qayıtması üçün düşmənlə üz-üzə döyüşdülər. Qarşılarında yalnız bir məqsəd oldu, irəli getmək. Biz öz mövqeylərimizi almaq üçün, azad eləmək üçün 2 gün yol qalxırdıq. Təminatımız var idi, amma təminatı götürməyə özümüz üçün ağır yük bilirdik. Çünki bizə döyüşçə lazım olan onun silah sursatıdır. Biz özümüzlə qalxanda yemək belə aparmırdıq ki, bu yeməyin də bizə ağırlığı ola bilər. Çünki sən zaten branjilet olur, əynində, üstündə maqazinlər olur, ciblərin bütün güllə olur, üstündə F1 olur, yol gedirsən ki, nədir, bir dən mövqeyi tutacaqsan. Elə vaxt olurdu ki, biz bir yolu getmək üçün saatlarla yolun başında dururduq, 2-2 qaçırdı yolu keçir, çünki minamiyotla vururdular. İdarə olunan raketlə biz olduğumuz dodun düz qapısından içəri soxdular. Təsəvvürün ki, mən həyatımda görmədiyim rəngləri gördüm. Mən həyat, o partlayış vaxtı mən həyatımda elə bir rənglə görməmişdim. Qulağımdan, burnumdan qan açıldı. Uşaqlar sirkəliyib, 5 nəfər kapanın içində qalmışıq. Sirkəliyib, çıxardılar. Uğultu, təsəvvür ki, bütün beynində elə bir, nə deyim, kamaz gəzirmi deyim, tank gəzirmi deyim. Uğultu, üstü başın qan. Qazimizin sözlərinə görə indi Qarabağa qayıdış planının icra olunması, ərazilərin minalardan təmizlənməsi, yolların çəkilməsi, işıq və su xətlərinin bərpa edilməsi onları qürurlandırır. Çünki bu nailiyyət onların əziyyətinin bəhrəsidir. O, torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmanlıq göstərdiyinə görə, həm də Suqovuşanın azad olunmasına görə cəsur döyüşçü medalları ilə təltif olunub. Talış, Suqovuşan, bir də Dastagir deyilən yer var. Kəlbəcə, o Alban kilsəsi var ki, Kəlbəcənin səhv etməmsə sol tərəfinə düşür. Bizim döyüşlərimiz o istiqamətdə gedir. Mən Suqovuşanda yaralandım, qapalı kəllə baş beyin travması ilə. Bir də diz bağlarının yırtığıdır. Aşmışdım mən. 854-də də valına vurub tullamışdım mən. Dağın düz ətəyinə. Bir də ayıldım ki, təxliyə qurub mən aparıb mərkəzi. Naftalanda mərkəzi xəstəxana var. Səhərsi gün özümüz öz istəyimizlə döyüşə qayıtdıq. Döyüşçü döyüşdən qala bilmir. Yalvardı ki, komandir, bırax döyüşüm. Heç nə olmaz. Bir əlimlə mən güllə dolduraram, amma bırax döyüşdə olun. Yəni, bu cür döyüşçülərimiz, bu cür qardaşlarımız, gənclərimiz var idi. Onların gözünə baxanda, onların gözlərindən od yağırdı. Bizim cənab prezidentimizin bu döyüşün haqq döyüşü olduğunu əlini stonun üstünə vurub yumruq ilə ki, bu döyüşün, bəli, haqq döyüşündə biz bilirdik ki, haqq
olanlar həmişə haqlı olanlar qalib olur. Prezidentin tapşırığı ilə Qarabağda aparılan bərpa və yenidən qurma işləri davam etdirilir. Mən tam əminəm ki, keçmiş köçkünlərin mütləq əksəriyyəti böyük həvəslə öz doğma torpaqlarına qayıdacaqlar.